Ümumiyyətlə, islahat hansı ciddi bir kadra təyin etsəniz də, orada yalnız kosmetik islahatlar ola bilər, ciddi islahatlar ola bilməz. Çünki sistemin mahiyyəti ona imkan vermir. Amma Zakir Həsənovun da təyinatı, ilkin təyinatı yenidir. Nə edəcəyin və atacağı addımda həqiqətən mi səmmidir, onu növbəti proseslərdə görəcəyik. Amma təbii ki, biz istəyərik ki, müxalifət, iqtidar, hər kəs, Azərbaycan ictimaiyyəti də, Azərbaycan ordusu güclü olsun, Azərbaycan ordusu qürur verici bir orduya çevrilsin. Nəinki, son günlər orduda dedovşina ilə, əskər ölümlərlə Azərbaycan insanı məyus edən bir çevrəyə çevrilməsin. Ona görə hər birimiz istəyirik ki, ordu qürurlu olsun. Zakir Həsənovun da təyinatı, orduya hansı töhfələr verəcək, bunu onun əməl addımlarına görə bilərik. O olmayacaqsa, onun da Səfər Əbiyevdən heç bir fərq olmayacaq.